Tədbirlərin birində burada vətənpərvər mövzu olduğu üçün bu bayraq bura mənə hədiyə verilib ki, burada qorunub saxlansın. Mən də bu bayrağı hardasə 8 il, 10 ilə yaxındır bu bayraq mən öz göz bəbəyim kimi qoruyuram ki, vaxtıcan inşallah Şuşa, Qarabağımız işğaldan azad olsun bu bayraq yenidən Şuşa şəhərində arzumuz oldu dalğalansın. Mənə deyilənlərə görə bu bayraq Şuşa şəhərində gedən döyüşlər iştirakçısı olub. Bu bayraq mənə veriləndə, hətta bunun üzərində qan ləkəsi belə var idi. Mən bilmədən o qanı yududurdum. Yəni, bu, hətta bu bayraq şəhidlər üzərində belə sərilib. Yəni ki, bu bayraq çox dəyərli bir bayraqdır. Yəni, arzumuz, öz arzumuz və bu kənd əhalisinin arzumuz budur ki, yenidən bu bayrağımız Qarabağ torpaqlarında, Şuşa şəhərində dalğalansın. Hərbi xidmətə gedən uşaqlar bu bayrağı ziyarət edir, gələnlər ziyarət edir, gələn qonaqlar elə olub, gecə yatmışam saat 12, 1, 2, mənə zəng gəlib ki, bəs kəndə qonaq gəlib, bayrağı ziyarət eləmək istəyirlər, görmək istəyirlər. Bu, böyük millətimizin bu dəyəridir.